Gədəbəydə az təminatlı və şəhid ailələrinin övladları pulsuz təhsil alacaq. Gədəbəy rayon ziyalılarının təşəbbüsü ilə rayonun mərkəzində açılan zirvə kurslarında imtiyazlı təbəqələrin, şəhid ailələrinin və Qarabağ müharibəsi qazilərinin övladları pulsuz təhsil alacaq. Daha sonra rayonun imkanlı şəxslərinin yardımı ilə həmin şagirdlər inkişaf etmiş xarici dövlətlərin ali təhsil müəssisələrində təhsillərini davam etdirəcəklər. Həmçinin rayon ziyalılarının, xüsusilə də Tibb Universitetinin baş müəllimi Dosent Rəşid Mahmudovun təşəbbüsü ilə Respublikada fəaliyyət göstərən rayon ziyalıları, alim və professorlar kursda öz ixtisasları üzrə pulsuz dərslər keçəcək, şagirdlərlə maarifləndirici söhbətlər aparacaqlar. Qeyd edək ki, kursun açıldığı binanın qarşısında Gədəbəyin görkəmli şəxslərinin fotoları yerləşdirilib ki, bu da gənc nəslin rayon ziyalılarını tanımasına imkan yaradacaq. Bilirsiniz, Gədəbəy ucqar bir rayondur. Ona görə də burada qışı çox sərt keçir. Burada müəllimlər də çatışmış çox zaman burada. Buranın insanları da elmə və oxumağa çox meyillidirlər. Bütün bunları nəzərə alaraq uzun müddətdir ki, beynimizdə fırladırdıq ki, necə elə ki, bu zirvə kursunu Gədəbəydə açaq. Bu zirvə kursunun açılmasında məqsədimiz nədən ibarətdir? Burada şəhid ailələri var. Doğrudan da bizim Qarabağ qazilərimiz var. Onların evladları üçün, kasıb ailələr üçün pulsuz olaraq burada deməli bu kursa açırıq. Burada əsas kursun əsas ideyasını verən İbrahimov rahibdir, bir də Elmar Musayevdir. Bunların ikisinin böyük əməyi nəticəsində bu kurs açılır. Bu kursu açmaqda əsas məqsədimiz insanları elmə yiyələndirməkdir. Burada Gədəbəy rayonunda kursun yaradılmasına görə mən Gədəbəy rayon ziyalılarına özəlliklə təşəkkür edirəm. Təşəbbüs də demək olar ki, Gədəbəy ziyalıları tərəfindən irəli sürülüb. Məqsədimiz bu kursu burada yaratmaqda şəhid ailələridir. İmkan sosial təminatı aşağı olan ailələrə, ailələrin evlatları üçün ödənişsiz olaraq burada bu kursların təşkili nəzərdə tutulubdur. Məqsədimiz bəllidir, sırf hansı ki bizim potensiallı evlatlarımızın üzəri çıxarılması, maddi təminatı aşağı olan uşaqların təhsildən kənardan qalmaması üçün belə bir kurs yaradıldı burada. Burada əsasən abituriyent hazırlığıdır. Demək olar ki, bütün ixtisaslar üzrə biz bu kursları burada təşkil eləyəcəyik. 9, 10, 11-ci sinifdə oxuyan uşaqları elə bu fürsətdən istifadə edərək ay sonuna qədər hansı ki o nəzərdə tutduğumuz güzəşlərlə bağlı maddi təminatı, sosial təminatı aşağı olan valideynlər mütləq yaxınlaşsınlar. Kurslarımız ödənişsiz olaraq burada təşkil olunacaqdır və bütün ixtisas qrupları üzrə kurslarımız burada təşkil olunacaqdır. Artıq yerli sakinlərdən kurslarda təhsil almaq üçün müraciət edənlər də var. Rayon sakinləri bu cür kursların fəaliyyət göstərməsinin Gədəbəyli gənclərin təhsilində müsbət rol oynayacağını bildiriblər. Bu yaxınlarda eşitdim ki, bizim rayonda burada zirvə kursunun filialı açılır və çox şad oldum. Bu kurs haqqında çox da eşitmişdim, bilirdim və ona görə də belə qərara gəldim ki, öz nəvəmi gətirib bu kursa yazdırım və burada təhsil alsın. Qeyd edək ki, kurslarda ali təhsil müəssisələrinə hazırlıqla bağlı ayda bir dəfə imtahan keçiriləcək və imtahanın nəticələri haqqında valideynlərə məlumat veriləcək. Mirqəmər Mənsimova, Kəmran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV, Gədəbəy. Olacaqlar.